Dəyərli tamaşaçılarımız, biz davam edirik və doğrudan da bugün çox dəyərli qonaqlarımız oldu, olacaq bu studiyada. Çox istəyərdim ekran qarşısına yaxın əyləşəsiz və bu vaxtı məhz bizimlə keçirəsiz. Çünki yenə də qeyd eləmək istəyirəm ki, bizim bayramımız dünən idi, amma biz bugün qeyd eləyirik və əlbəttə ki, biz bugün elə bir insanlar dəvət eləmişik ki, bu studiyaya. Düşünürəm ki, onlar üçün hər biriniz darıxmışsınız və doğrudan da biz indiki aparıcılar, yəni mən özümü də nəzərə tuturam ki, doğrudan da onlardan çox şeylər öyrənməliyik. Onlar bizim üçün həyat müəllimidir, doğrudan da və qeyd eləmək istəyərdim. Onlar istər xarici görünüşləri, istər danışıq tərzləri və məlahətli səsləri ilə həmişə bizim üçün örnək olublar. Bütün televiziya aparıcıları indi də xoş bir həsət hissi ilə baxdıqları televiziya aparıcıları olublar. Azərbaycan televiziyasının sevilən simaları, əməkdar diktor Tamilla Ələkbərova. Buyursun studiyamıza. Xoş gəlin, Tamilla xanım. Xoş gəlin. Həmişə siz gələsiniz. Xoş gəlin. Sağ olun. Buyurun, çox sağ olun. Mənim əzizim. Xoş gəlin. Digər qonağımız və düşünürəm ki, bu xanım üçün də səbirsizliklə gözləyiriz bu xanımı. Bilirəm ki, çox efirlərə getmir, amma çox sağ olsun bugün bizimlə bərabərdir. Əməkdar artist Nailə İslamzadə. Buyursun Nailə xanım. Xoş gəlin Nailə xanım. Şərəf verdiniz. Buyurun, əyləşin. Və digər qonağımız da bundan öncəki verilişlərində çox sağ olsun mənim verilişimə hər zaman gəlirdi və doğrudan da bilirəm ki, onun üçün də çox darıxmışsınız, gözəl diktorumuz Kəmalə Əziz qızı. Buyursun Kəmalə xanım. Xoş gəlmişsiniz Kəmalə xanım. Xoş gəlmişsiniz. Buyurun, əyləşin. Dəyərli qonaqlarım, xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Çox böyük şərəf verdiniz bugün gəlişinizlə, amma mən da öncədən, hər şeydən öncə istəyərim ki, sizi təbrik edirəm. Sizin üçün sizə yaraşmasa da, amma bu bizdəndir, ürəyimizdəndir. İstəyərim ki, bu gülləri sizə verim. İnanıram ki, bəyənəcəksiniz, çünki ürəkdən, qəlbdən eləmişik. Ondan gözəl güllər olarmı? Çox gözəl, çox sağ olun. Təşəkkür edirik. Buyurun, Nailə xanım. Çox sağ olun. Və Kəmalə xanıma da verin. Həla güllər, çox gözəl. Çox sağ olun. Çox sağ olun, gözəl günlərdir. Gözəl günləriniz olsun. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Mən biraz həyəcanlıyam, doğrudan da sizin kimi peşəkar insanlar yanında böyük, mən deyərdim, sənətkarlarınızın qabağında sual vermək, danışmaq çox çətindir. Biz də maşallah illərdir, artıq efirdəsiniz, illərdir təcrübəniz var. Biz biraz həyəcanlı ola bilər ki, çoxdan biz efirlərdə yoxuq, ona görə bəlkə də bizim həyəcanımız daha çoxdur. Və bir yerdə olmamışsınız çox. Bir efirdə, yəni hamız bərabər. Həyatda tez-tez görüşürük, bir yerdə oluruq. Amma belə efirlərdə yox. Bir ki, dəvət almışıq bu bizim radio, televiziya. Bayram verişlərində arada olmuşuq. Amma biz sizin üçün çox darışırıq, çox darışırıq, çox istəyirik ki, bizimlə bərabər olasınız. Biz də sizin üçün darışmışdıq. Bir müddət ara verdiniz, amma şükür ki, yenə də efirdəsiniz. Çox sağ olun, bax, bu bayram sizin bayramınızdır. Bizim. Bəli, sizin bayramınız, bizim bayramınız. Yəni, mən özümü daha çox aktrisa hesab edirəm, amma əlbəttə ki, aparıcılıq edirəm. Bacarıramsa, biraz bunu bacarıramsa, nə xoş mənə. Mən istəyərdim ki, ilk olaraq qayıdım yaxın keçmişə, belə deyək. Tamilla xanım, ilk dəfə bax, sənətə, bu peşəyə gəlməyinizin səbəbi və neçə yaşınız var idi? 18. 18 yaşınız var idi. Necə gəldiniz, Tamilla xanım? Deyim sizə, mən birinci kursa daxil olmuşdum. Onda Lenin adına Azərbaycan Pedagoji İnstitutu idi. Daxil oldum instituta. Birinci elə semestrdə dedilər ki, biz dərs vaxtı rejissor gəlib, seçir diktorluğa bir cavan qızları. Gələcək bu dəqiqə otağa, xahiş edirik, biz qarşılığında. Gəldi. Baxdı, onda Nazim Zeynalov idi, rejissor. Bizə belə göz gəzdirdi, bir 3-4 nəfər seçdi bizdən. Seçdi, mən bilirdim ki, evdən mənə icazə verməyəcəklər. Amma yenə də çox belə mənə xoş oldu ki, haradasa mən o seçilənlərin içərisindəydim. Deməli, Nazim müəllim dedi ki, sabah saat 10-da gələrsiniz bizim onda bir dənə televiziyadır gələrsiniz bizdə orada deməli çox adam olacaq inanırsınız ki bu müsabiqə mən bilməzdim ki bu dərəcədə 800 nəfər insan gəlmişdi müsabiqə 800 nəfər
onu bir neçə mərhələyə böldülər. O 800 nəfərdən 100 nəfər seçdilər. 100 nəfərdən? Bəli, 100 nəfərdən 10 nəfər seçdilər, sonra cəmi 3 nəfər qaldı. Özdə o devirdə axı biz iki dildə mükəmməl danışmalıydıq. Həm rus, həm Azərbaycan dilində. Ona görə biraz mən ki rus dilliydim, mən həm rus dilində məktəbi bitirmişdim, həm də instituta daxil olmuşdum rus bölməsinə. Amma öz üzərimdə işlədim, çalışdım, çünki papam icazə vermirdi. Bir təhərlə qohumlar, əmi oğlu, mənim əmim oğlu dost idi o baş redaktorla. O gəldi ki, ay əmi. Xahiş edirəm. Hə, xahiş edirəm, icazə ver mənə görə. Mənim dostum üstündə nəzarətini əskik eləməyəcək. Beləliklə gəldim, işlədim, çox belə bir ay sınaq müddəti verdilər. Bir aydan sonra artıq ştatı keçirdilər. İşlədik belə. Kəmalə xanım, və sizin gəlişiniz? Neçə yaşınız var idi? Mənim 24 yaşım var idi. Mən artıq universiteti bitirmişdim, evli idim, evladım da var idi. Körpə idi, balaca idi. Mənim gəlişim, yəni mən bunu çox müsahibələrdə qeyd eləmişəm, amma bir daha sənin verilişində də bunu deyərəm. Yəni, mən hər zaman hələ məktəbdə oxuyanda bütün tədbirlərin aparıcısı olmuşam və hər zaman televizora baxanda mən bizim diktorlarımızı çox sevirdim və onlara, yəni, çox, necə deyirlər, əl çatmaz hiss eləyirdim, baxırdım və həmişə deyirdim ki, mən də diktor olacam, mən də diktor olacam, lat balacalıqdan, yəni, deyirdim. Tamila xanım idi, Roza xanım idi, Şərqi xanım idi, yəni, bunların hamısını tanıyırdım və inanın ki, geyimlərinə qədər. Hətta bir dəfə Roza xanım bir dənə paltar geyinmişdi, mən getdim, məhsələ o fasonda bir paltar tikdirdim, inanırsınız. Yəni, çox xoşuma gəlirdi, yəni, hər dəfə baxırdım. Amma mənim televiziya gəlişim, yəni, çox öncə Nailə xanım gil gələn illərdə də istəyirdim gələm. O vaxtı gəldim, getdim redaksiyaya, gənclik redaksiyasına və bir veriliş var idi. O verilişdə iştirak elədim, sadəcə iştirakçı qismində. Və ondan sonra televiziyadan ayrıldım, yəni, çünki o vaxtı universitetdə oxuyurdum. Daha sonra, deməli, 90-cı il idi və 90-cı il Novruz bayramı idi. Biz də Novruz bayramını həmişə Anamgildə keçirirdik, yəni hazırlayırdıq o biş-düşü hazırlayırdıq, yəni o şəkər burası idi, paxlavası idi. Və bu zaman Həqiqət xanım efirə çıxdı və efirdən elan elədi ki, diktor müsabiqəsi elan olunur və 25 yaşına qədər gənclər dəvət olunurlar. Anam bilirdi axı ki, mən çox sevirəm və diktor olmaq istəyirdim. Anam dedi ki, ged özü sına da. Bir bax gör, mən də belə baxdım, heç nə demədim. Yoldaşım dedi ki, əşi, yox, neynirək, götürməzlər onu, məncə onu götürməzlər. Bax, belə, yəni, zarafat yanı... Peki, istəmir gedək sonraki? Valla, orasını bilmirdim, yəni, mən də çox dərinə getmədim, amma bilirsiniz, qəlbimdə qaldı o və artıq üstündən bir-iki gün keçdi, mən televiziyanın nömrəsini də götürdüm, yəni, elan eləmişdilər nömrələri. Zəng elədim, Rafiq Hüseynov götürdü. Yadıma gəlir. O vaxtı mən Azədə işləyirdim, dərs deyirdim. Rəfq Hüseynov götürdü telefonu, dəstəyə götürdü və onunla söhbət elədi. Dedi ki, gəlin. Gəlin, soruşdu yaşımı, haranı bitirmisən, harada çalışırsan, hamısını qeyd elədim. Dedi ki, gəlin. Gəldim və məni görən kim dedi ki, sən bizim Nərgizə oxşuyursan. Nərgiz Cəlilova, bəli. Mən doğrusu elə bir oxşarlıq görmədim, amma düzü deyirdilər, elə deyirdilər. Və həmin müsabiqədə iştirak elədi, yadıma gəlir ki, o müsabiqə 500 nəfər gəlmişdi müsabiqəyə və 3 etapdan ibarət idi. Təsəvvür eləyin ki, 3 etapın 3-dən də keçdim. Bəli, keçdim, amma bilmirdim, yəni 3-dən keçdim ya yox, onu bilmirdim. Belə oldu ki, mənim oğlum xəstələndi və biz xəstəxana yatası olduq. Xəstəxanada idik, üstündən bir, iki, üç gün keçdi, gördüm yoldaşım gəlir, heç kimə də deməmişdim ki, mən müsabiqəyə gedəcəm, mənim bir iş yoldaşım var idi, onunla bərabər getdik və daha sonra bacım bilirdi ki, mən müsabiqəyə gedəm, artıq heç kim, yəni ailədən heç anam da bilmirdi, heç kim bilmirdi, mən dedim, qoy gedim, birdən keçmədim, necə deyilə, yoldaşım dedi ki, keçməyəcəksən, məyə götürməzlər dedi, mən dedim ki, görüm, bəlkə doğrudan da götürməzlər, niyə ki deyim. Və bir də gördüm, yoldaşım təngi nəfəs gəlib xəstəxanaya, mənə deyir ki, şeydir, Rafiq Hüseynov zəng eləyib.
çaşıb qalıb belə. Deyirəm ki, hə, nə dedi ki, Rafiq müəllim? Dedi ki, Rafiq müəllim dedi ki, sabah saat 12-də gəl televiziyaya. Sən benim televiziyaya getmişsən, sən benim müsabiqəyə getmişsən. Deyirəm ki, bəli, mən müsabiqəyə getdim. Dedi ki, keçmişsən, 3 etapın 3-ünü də keçmişsən, bəs yığışırsınız, yığırlar sizi, yəni, bilməm, nədirsə. Elə oldu ki, yəni, həmin gün, bəli, həmin gün, səhəri gün gəldik, yığışdıq, gəldik və biz 6 nəfər idik. Dilarə Səlimova idi, Rafiq Həşimov idi, bir dənə bir Kəmalə də var idi məndən əlavə. Sonra Elşən var idi, yadınıza gəlir Təmili xanım, bir də Etibar idi, Rəhima. 6 nəfər idi, 6 nəfər və bizim bu 6 nəfər elə gəldik eyni anda diktor olduq, yəni bax belə. Nailə xanım, və sizin gəlişiniz? Siz artıq məndən əvvəl bizim iki kolleqamız danışdı. Artıq hiss elədiniz ki, o zamanlar diktorları müsabiqə yolu ilə götürürdülər. Fikir verdiniz, Tanrı xanım hələ Kəmalə düzdür məndən biraz sonra gəlib, ondan əvvəl. Aha, mən də müsabiqə ilə keçmişəm. Düz 34 il bundan əvvəl. Ay, maşallah. 1982-ci ildə müsabiqə yolu ilə keçib işləmişəm televiziyada. Nailə xanım, hər zaman gözəlsiniz, maşallah. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Bir ki, efinizi xatırlayırsınız. Təbii ki, xatırlayıram. Təbii ki, xatırlayıram. İlk dəfə o vaxtı bizi verilişlə efirə buraxmırdılar. Proqramın oxunuşu ilə buraxırdılar. İki cümlə dedim. O vaxtı Moskvadan translasiya olunurdu verilişlər. Dedim ki, saat 10-da... Saat 10.30-da Moskvadan zəngli saat, saat 11-də isə Sovet İttifaqına xidmət edirəm proqramı translasiya ediləcək. Nəxş, yadınızda qalır. İki dildə, təbii ki, birinci efirim idi, mənim yadımdadır. İki dildə, Tamila xanım dediyi kimi, o vaxt iki dili mükəmməl bilmək lazım gəlirdi. İki dildə mən bunları dedim, efirdən çıxdım, bir də Rafiq müəllim gəldi ki, təbrik edirəm Nailə, artıq bütün Azərbaycan səni tanıdı. Yəni, onda ilk efirə çıxanları hər kəs tanıyırdı. Daha çox asan idi ona popülər olmaq, elə deyil mi? Bir kanallar, bir televizyon. Bilirsiniz, popülər olmaq asan ola bilərdi, ancaq o vaxtı da o qədər efirə çıxanlar var, elə deyil mi? Tamim xanım, yaddaşlarda qalmayıblar. Sevilən əsasın. Hörmətik qazanlar. Yox, tanınmaq, amma yaddan az müddət işləyib gedənlər də oldu. Amma təbii ki, tanınmaq daha asandıydı. Daha asandıydı. Yox, məsələn, bizdə 6 nəfər idi, 3 nəfər qaldı. Yəni, 3 nəfər getdi, 3 nəfər qaldı. Biz mələ gəlir ki, zamanları müqayisə eləmək də doğru deyil. Sadəcə olaraq yaxşısını götürmək olar. Çünki cəmiyyət inkişaf eləyir, zaman dəyişir, o vaxt belə idi, indi belədir demək o qədər doğru deyil. Ancaq yaxşıları mütləq götürüb saxlamaq lazımdır. Mütləq, əlbəttə ki, bu sizin xatirələrinizdir, Tamila xanım, Kəmalə xanım, Nailə xanım. Amma sizin haqqınızda fikir bildirən bir müsahibiniz var. İstəyərdim ki, onu izləyək. Ooo! Buyurun, maraqlıdır. Maraqlıdır. Televiziya gələn günündən tanıyıram. Uşağımız da bizim bir yerdə keçib, İçəri şəhərdə. O da İçəri şəhərdə doğulub, böyüyüb, boya başa çatıb, formalaşıb bir şəxsiyyət kimi. Mən də İçəri şəhərdə başlamışım. Orada da hərdən bir biz görüşərdik. Mən verilişlərdə də dəfələrlə çıxış edirlər. Afeli xanım, Roza, Tamila Ələkbərov, mən böyük mavi işıqlar edirdim. Mən 20 il mavi işıqlarla meşgul olmuşam. Tamila Ələkbərovla danışanda o əvvəla çox möhkəm diktor olub, xəbərlərin diktoru. Bizdə diktorların çoxu can atırlar ki, xəbərləri oxusunlar. Nə üçün xəbərlər əvvələ böyük məktəbə keçəsən, o zirriyə gəlib çıxasan, o Bizans çeynəyə gəlmirsən, gəlib çıxasın ki, bir diktor kimi aparcı xəbərləri oxumaq üçün. Həm də ki, gəlib artıq böyük ustad olasan. Tamil Ələkbərova diktor kimi böyük ustad idi. Mən o ilə, deməli, bu yaxında 10 gün bundan qabaq mənə zəng eləmişdi. Deməli, bir kitab çıxıb, o kitabı da mən sizə göstərəcəyəm, İçəri şəhər haqqındadır bu kitab. Tanrılan xanımın da burada yazısı var. Mənim də yazım var, Rafi Hüseynovun da burada yazısı var. Necə ki, İçəri şəhərlərin kitabıdır, o var yazılar. Tamila xanım mənə zəng elədi, mən deməli telefonun o başında hiss edirdim ki, Tamila xanım kövrəlib. Bu kitabda
Deməli, bu adam oxuyanda keçmişi yada salır. Nənələrini, babalarını, kötüyülərin, kimlər yaşayıb bu evdə, içəri şəhərdə. Atasını, anasını, bilirsiniz, qonşularını, münasibəti, beynəsindən olublar özləri, Təmil xanım bilir. Təmil xanım, bu sizin haqqınızda olan fikirdir Basit müəllimin. Valla Basit müəllim elə... Yenə də közlərdir. Az dedi ki, çox deməli, Təmil xanımla saatlar danışmaq olar. Mən sizə deyərdim ki, Təmil xanım ne söz düşmüşkən, bilimdə kimlə var, mən onları deməliyəm. Təmil xanım qədər efir mədəniyyəti, ümumiyyətlə, həm həyatda, həm efirdə. İnan, biz bu çox şeyləri ondan öyrənmişik. O qədər hövsələ ilə, tamaşaçılarla münasibətdə. Bir dəfə kimsə bizim otağa çox zənglər gəlirdi. Çox şeyləri soruşmaq üçün diktorlar otağının nömrəsi daha populyar idi, bura zəng vururdular. Ümumiyyətlə, diktorlar, aparıcılar üzdə olduğu üçün hər şeyi, elə bil ki, hər şeyin məsuliyyəti elə bir onların üzərindədir, tamaşaçılı onlardan soruşmaq istəyirdilər. Bizə çox zənglər gəlirdi, adətən hövsələsi çatmırdı başqalarına. Ancaq Samil xanım o qədər hövsələ ilə, o qədər yüksək mədəniyyətlə tamaşaçıların hamısından danışardı, izah eləyərdi. Ona görə Təmilə xanım unikal bir insandır. Təşəkkür edirəm, çox, çox məni yuxarılara qaldırdı. Yəni, yoldadır Təmilə xanım. Yəni, çox sağ olun. Sənə də təşəkkür edirəm. Yaxşı sözlərə görə, Vasif müəllimə də. Doğrudan da biz İçəri şəhərdə böyümüşük. Deməli, gözəl bir kitab çıxdı. O kitabı da o Kabayın Parniz Baku. Orada Bəhram var. Bəhram Bağırzadə. Bəli, Bəhram Bağırzadənin təşəbbüsü ilə bu kitab ərsəyə gəldi. Çox gözəl kitabdır. Orada deməli Eldar Mansurovdur, İçəri Şəhərlidir. Sonra Rafiq Hüseynov, Vasif. Sonra bir neçə dənə rəssam var orada. Çox adamlar var. İnanın ki, mən o kitabı gətirdi, Bəhram evə gətirdi, verdi mənə o kitabdan. Bir 7-8 dənə verdi. İnanın ki, mən oxuyanda doğrudan da elə bilin ki, təzidən mən uşaqlaşdım. Təzidən mən körpəliyə, hə, qayıtdım uşaq illərinə. Anam, atam, nənələrim, babalarım göz qabağına gəldi. İnanın ki, mən təzədən elə bilin ki, birdən özümü sirkələdim, birdən hiss elədim ki, artıq mən uşaq deyiləm. O illər ötüb keçib. Allah sizi canınızı sağ eləsin. Sağ olun. Sizi çox sevirəm. Sizə də çox sağ olun. Amma Nailə xanım haqqında da fikirləri var. Vasit müəllim, gəlin bərabər izləyək. Nailə xanımla danışanda Nailə xanım Azərbaycan televiziyasına konkurs vasitəsilə gəlib. Nailə xanımın televiziyada çox böyük, xeyrxalq bir proqramı var idi. Ailələr və taleyələr. Çox populyar proqram idi və Azərbaycan televiziyasının demək olar ki, yaxşı verilişlərindən biri idi. O proqrama çox əmək sərf edirdi Nailə xanım. Məhsələrə gedirdi, türmalara gedirdi, o gedirdi, bura gedirdi. Ancaq çox yaxşı veriliş çağırdırdı. Azərbaycanın bütün ziyalılarını yığırdı ora. 5-6 nəfər çağırırdı, özü də aparıcıdır ki, maşallah, özü ki, çox qəşən xanımdır Nailə xanım. Özü yaxşı danışıq qabiliyyəti var, bilirsiniz. Mən özüm o vaxta alıb baxanda Nailə xanıma sevinirdim. İndi isə bu günləri Nailə xanım, bayaq dediyim kimi, böyük bir uğran imza atıb, internetdə kanal var, Kultura Plus, oranın direktoridir. Və odur ki, Nailə xanım o televiziya işləməyə Azərbaycanın ən güclü jurnalistlərini keçmişdə olan Sovet vaxtında, Sovetdən sonra ən güclü rejissor olanı dəvət edib, bilirsiniz. Tofi Abbasov Pusat orada işləyir, Nadejda İsmailova orada işləyir. Görürsünüz, bu rejissorlar Namiş Rəlibəyov orada işləyib. Bura çox qüdrətli sənətkarlar olurlar televiziyada o vaxtlar, o illər, bilirsiniz. Uzun illərdir Nadejda İsmailova işləmirdi, indi orada işləyir. Yaxud başqaları Namiq işləyib. Bəli, Vasif müəllim sizin haqqında fikirlərinizi canlı intiqlaşı edir. Çox sağ olsun, Vasif müəllimi çoxdan görməsəm də, amma görürsünüz hər şeydən xəbərləri də. Amma doğrudan da indi o qarşılıqlı olsun, bilmirəm olmasın, amma mən deyəcəyim öz sözümü, xayiş edir. Nailə xanımla bir müddət biz qonşuluqda yaşadıq. Çox belə, bilirsiniz, insanı tanımaq üçün gərək
O sıx əlaqədə olmaqdan, o işdə ki, sən ünsiyyətdə olursan, görüşürsən, o tamam başqadır. Amma qonşuluqda biz bir deməli, mərtəbədə yaşayırdıq, elə qaçırdıq bir-birimizə, qapını döyürdük, o bizə gəlirdi, mən görürdüm o nə əzablar çəkirdi, o ailələr, talələr verilişini hazırlamaqda. Gecə saat 2-yə can, 3-yə can işığı yanırdı, oturub hazırlaşırdı o verilişə. Yəni ki, reyting qazanmaqda o devirdə. Bu veriliş, onda elə bir verilişlər yox idi. Yox idi. Amma o devir üçün ən böyük, çox böyük. Mən deyim sizə, rayonlarda çox sevirdilər Nailə xanım, şəhərdə, Bakıda, Bakı şəhərində, hər yerdə. Onda belə yox idi ki, bütün dünya baxsın, ayrı-ayrı ölkələr görürdü. Amma ki, doğrudandır. Sonradakı bütün bizim o, necə deyərlər, bizim ən gözəl, deməli, nə, pravitrisini verilişlərimizin aparıcısı, dövlət verilişlərinin, rəsmi dövlət verilişlərinin aparıcısı. Özdə ürəkdən gəlirdi, onu hər adam əzbər oxuyub deyə bilməz onu. Nailə xanım, bizim o verilişdən görüntülərimiz var, istəyərim ki, biraz izləyək. Elə mi? Sizdə hər şey var bugün, görürəm. Maşallah. Hörmətli tamaşaçılar, ailələr, talələr verilişi yenidən ekranlarınızdadır. Bilirsiniz ki, ötən verilişimizə məktublara həsr etmişdik. O vaxtdan sonra biz yenə də çoxlu məktublar almışıq. Tamaşaçıları maraqlandıran, düşündürən problemlər çoxdur. Ötən verilişimizdə biz konkret bəzi məktublar üzərində dayanaraq müəyyən məsələləri müzakirə etdik. Gələcək verilişlərimizin birini biz yenə də məktublara həsr edəcəyik. İndi isə bugünkü mövzumuz haqqı. 97-ci ildir, bax. Gürcistan'ın səfirləri var idi, nostalji qayıtardınız bizi o illərə. Gözəl vaxtlar idi. İndi elə gözəl vaxtı, valla. Gözəl vaxtı, bizim hər vaxtımız gözəldir. Maşallah. Uyğunlaşmaq lazımdır hər dövrə. Yəni ki, o vaxtı elə oldu deyə, keçmiş xatirələrlə yaşamaq olmaz. Yaşamaq mümkün deyil. Mümkün deyil. Kemalə xanımla da bağlı fikirlər var. Vasif müəllimi, gəlin biz deyək. Çox var, ağabey. Kemalə xanım da ki, bizə gələndə çox, televiziya gələndə Kemalə xanım çox cavan qız idi. Qəşəng qız idi. İndi mən hərdən bir internetdə onu görürəm, heç deyişilməyib. Hələ hindi də o vaidir ki, televiziya işləsin. Uzun illər Azərbaycan televiziyasında səhər proqramını aparıb. Səhər proqramını hər adam apara bilməz. Səhər proqramını ən də püxtələşmiş aparıcılar diktorla apara bilərlər. Niyə? Çünki səhər proqramı həyatımızın bütün sahəsinə toxunur. Orada iqtisadiyyat da var, mədəniyyat da var, bilirsiniz. Siyasət də var, ictimai məsələlər də var. Aparıcı gəlb bütün bu sahələri bilməlidir. Kemalə xanım çox yaxşı aparıdı o verilişi. Mən məmuniyyət də kəm, öz doğma diktorlarıma mən məmuniyyətlə baxırdım. Bəli, Vasif müəllim fikirləridir Kemalə xanım. Çox istəyir Vasif müəllim, bilirsiniz necədir? Doğrusu televiziya dedim, 90-cı ildə gəlmişdim və 90-cı ildə ilk mənim verilişim Bənövşə Uşaq Xorunun təqdimatı idi. Təsəvvür eləyin ki, o verilişdən sonra, yəni mənim elə bil adıma yazılmışdır Bənövşə Uşaq Xoru. Hər dəfə orada da verilişin əvvəlində konsert gedirdi də, yəni konsertin əvvəlində təqdim eləyirdi və bir-bir nömrələri kim çıxış eləyir, hansı mahnını oxuyur. Yəni o xoru təqdim eləyirdi, xorun ifasındakı mahnıları təqdim eləyirdi. Və daha sonra belə oldu ki, məni o zamanlar xoş gördüyü verilişi var idi, səhər proqramı idi və ilk böyük veriliş, yəni bu canlı efirdəki verilişim məhz səhər proqramı, həmin bu səhər proqramı idi. Elə bil ki, mənim adıma yazılmışdı səhər proqramları. Bir müddət, yəni o veriliş bağlanana qədər mən xoş gördüyü proqramını apardım. O çox çətin illər idi, müharibə illəri idi. İnanın ki, hər səhər efirə gələndə bilmir, ürəyimiz əsirdi. Yəni, mənim, şəxsən mənim ürəyim əsirdi. Mən o verilişi Cavanşir və Akiflə aparırdıq, üçümüz aparırdıq verilişi. Yəni, mən bir qadın olaraq bir gün Akiflə aparırdım, bir gün Cavanşirlə aparırdım və inanın ki, hər gün efirə gələndə ürəyim əsirdi ki, yenə bir bəd xəbər olacaq və təsəvvür eləyin ki, illər çox
çox ağır illər idi. O illəri yəni biz yaşamışıq, efirdə olmuşuq. Tamila xanım da, Nailə xanım da inanın ki, o komendant saatı vaxtında Tamila xanım tankın içində BTR-də evə gəlirdi efirdən. Gecələr inanırsınız biz evə necə gəlib çatacağımızı və sağ-salamat gəlib çatacağımı, çatmayacaq. Ya bir də bunların hamısını biz yaşamışıq. Bugün yəni təbii ki, bugün həmin illərə dönüb baxanda biraz nağıl kimi görünür. Elə bil biz bunu yaşamamışıq. Amma biz bunu doğrudan da yaşamışıq. Və daha sonra Vasif müəllimin dediyi kimi düz sərasər 10 ildə mən sər proqramının aparıcısı oldum və çox sağ olsun Vasif müəllim, sevirik onu. Təbii ki, biz tez-tez görüşmürük, amma görüşəndə çox doğma, əziz insan kimi görüşür və yaxşı ki, sosial şəbəkələr var, bir-birimizi görürük, yazışırıq və öpürəm sizi Vasif müəllim, təşəkkür edirəm. Amma, amma. Xoş sözlərinizə görə. Ondan savayı, əzizim, sən danış, necə sən musiqi proqramları aparırdın, başqa ölkələrdən barışman çox... Bilsiniz, indiki magazin proqramları. İlk magazin proqramları, əsasını Kəmalə qoyur. Bəli, mən müəllif idim və aparıcı. Həm müəllif, həm aparıcı, özü ki, Türkiyə getmişdi, sonra Barış Manço, Belçika'ya zəng vurdu ki, Kemal Xan biziyle gitmelisiniz, çekiliş eləməlisiniz. Bütün o ölkələri gəzdilər, oradan çəkilişlər gətirdi, təqdim elədi. Və 4 film hazırladıq. İndi bilmirəm, qalıb qalmayıb, amma Azərbaycan televiziyasının qızıl fondunda idi. Olmalıdır. Yəqin ki, qalıb, belə düşünürəm. Mənim özümdə var, var. Yəni, mənim özümdə var. Və mən həmin bu... Yəni, necə deyim, indiki magazin proqramlarının təməlini qoyan siz olunur. Təməlini mən qoymuşam. Mən Vasif müəllimə çox təşəkkürümüzü bildirmək istəyirəm. Vasif müəllim Azərbaycan televiziyasının inkişaf etdirilməsində, onun böyüməsində, onun mükəmməlləşməsində böyük xidmətləri olan bir insandır. O televiziyanın bədii rəhbəri işləyib, baş rejissor olub. Yəni, bütün o tərtibat, bütün o verişlərin hazırlanmasına rəhbərliyi eləyib, onun çox böyük zəhməti var. Biz buradan Vasif müəllimi təbrik edirik. Ona uzun ömür, can sağlığı arzu edirik. O bizim böyüyümüz olub, televiziyanın əbəki axsaqqallarından olub. İndi də olmaqdadır. Çox təşəkkür edirik. Üç qardaş, üçü də televiziyada. Arif Babayev, Azər, xəbərlərin rejissoru olub. Allah rəhmət eləsin. Çox gözəl Vasif müəllimə də can sağlığı rejissor olublar. Elə Vasif özü nətər. Bilirsiniz, o deyirlər ki, o qurşu göydə elə vururdular ki, belə qalırdın, ay Allah, bunlar necə çıxdılar o dəzətdə? Bilirsiniz, o karifey sözü boşuna deyilmir ki, bunlar doğrudan da canlı karifeylərdir və Vasif müəllimə Allah can sağlığı versin. Təbii ki, Vasif müəllim bədii rəhbər kimi işləyəndə də, baş rejissor kimi də işləyəndə də, onun işləri, yəni onun çəkdiyi filmlər, ərsiyə gətirdiyi verilişlər, proqramlar, rəhbərliyi elədi, çox yüksək səviyyədə idi və təbii ki, ən ağır verilişləri, böyük proqramları məhz Vasif Babayeva həvalə eləyirdilər. Çünki bilirdilər ki, o məhz o öhdəsindən gələcək. Vasif müəllim, bizi təbrik eləmək istəyir, Allah ona can sağlığı versin və hər zaman yanınızda olsun. Və Tanila xanım, sizlə bağlı bir xanım fikirlərini bildirib. Mən istəyərim ki, ekrana baxaq, ondan sonra siz deyərsiniz. Tanila xanım, Mayra xanım. Azərbaycan televiziyasının ən tanınan, ən sevilən, tamaşaçı rəğbətini qazanan diktorlardan olublar. Tali ilə gətirdi ki, mən televiziyadan uzaqlaşdım və başqa bir şirkətdə işə girdim. Yeni layihələrə başladım və bu layihələrdə mənə səs lazım oldu. Elə bir səs olmalı idi ki, o insan beynini yormamalı idi. Çünki bunun dinləyicisi uşaqlar idi, yəni orta məktəb şagirdləri idi. Və mən bir sıra aktor, aktrisalar dəvət elədim, o cümlədən də Tamila xanımı. Və siz inandırım ki, indi adlarını çəkməyəcəm, o 10 nəfərin içində Tamila xanımın səsi bəyənildi. Bunu üzərində dayandıq, o səsini. Çünki psixologlar dedi ki, bu səsə 45 dəqiqə yox, saatlarla qulaq assanız, bu səs insan beynini yormur. Yəni, Tamila xanımın səsinin dəyəri bu idi. Tamila xanım çox ziyalı xanımdır. O mətni mətin kimi oxumur. Yəni, diktor kimi, adətən diktorlar nə olur? Yazırlar, diktorlar onu oxuyur. Amma Tamila xanım mətni diktor kimi oxumur. O mətni analiz edir.
Hətta bəzən o televiziyada bir termin var idi, qulağa yatmayan söz olanda Tamila xanım bizə deməmiş o sözü çıxardır və biz onu hiss eləmirdik. O dərəcədə, yəni ustalıqla eləyirdi bunu. O xanımı tanıyanlar yaxşı bilir, onun evinə nə zaman getsəniz, onun evində sərqə-səhman var. Onun süfrəsində bir sərqə-səhman var. O qadının özündə, yəni xarici görünüşündə bir səliqə-səhman var. Bax, ən gözəl xüsusiyyətlərindən biri nədir Tamila xanımın? Yəni o, efirdə necədirsə, həyatda da belədir. Yəni onun danışığında artıq bir söz, bir işlətməsi. Tamila xanım. Həcəm. Bu mənim dizdir Leylə. Leylə xanım mənim bacımdır. Bu belə bir şey. Tamila xanım. Mənim bacımdır o. Öpürəm səni Leylə xanım. Sən də bizim kimi televiziya işçisi olmasan. Səni təbrik edirik. Çox sağ ol ki, sən varsan. Tamila xanım, sizi bir hədiyə də göndərib, Çaşaoğlu şirkəti adından, kollektiv adından. Bəli, mən indi hədiyə də gətirir. Sağ olsun, Rəhlə. Sağ olsun. Tamila xanım da oradan da dəyər verilməli bir xanımdır. Rəhlə xanımın adından, Tamila xanım bu sizlədir. Görün nə gözəldir. Allah Allah. Çaşaoğlu şirkəti kollektiv adından. Çox sağ olun. Şəşəyə qoyun, üzrə qoyun. Kitab formasındadır, bəli. Və üstündə də nəsə yazılır, xayiş bilər ki, Tamila xanım, siz oxuyasınız. Aha, bunu zəhmət olmasa. Mən oxusam ağlayacağım. Siz bilirsiniz ki, mənim göz yaşım ovucundadır. Çaşoğlu, Tamila, sağ olsun. Verimiz oxuyarıq, ha? Çox sağ olun. Əvvəla, Tamila Alikperova, Çaşoğlu. Çaşoğlu. Şirkətindən də. Təşəkkür edirəm. Hikmət müəllimə təşəkkür edirəm. Can sağlığı. Çox diqqətli bir insandır. Ad günümdə də məni yad edir. Rəhlə xanım, mən onun haqqında nə deyə bilərəm? Bir dənə söz deyirəm ki, o mənim bacımdır. Və səsləndirməyə də biraz qulaq atmaq istəyərdik. Buyurun. Hava bulutlu olur, ildırım çaxır, dağış yağır. Göy qurşağı yaranır. Sonra günəş çıxır. Bir də görürsən ki, külək əsir. Bütün bu hadisələr təbiyyətdə baş verdiyi üçün təbiyyət hadisələr adlanır. Bəli, Tamil xanım var olasınız, hər nəsəsinizə işidək. Səsin tonu dəyişməyi. Görürsünüz, balaca bir mətindir. Bəlkə də tamaşaçını adi qəbul edə bilər. Amma biz səsə, sözə qiymət verən insanlar, siz fikir verdinizmi ki, o bir cümlənin içində səhv tonu necə dəyişdi, necə dəfə dəyişdi. Çox sağ olun, təşəkkür edirəm hamınıza. Ancaq yüksək peşəkar olun. Gözəlsin, mənim qanadlarım olsaydı uçardım. Tamila xanım, düşünürəm ki, yenə də sürprizimiz olmalıdır və o canlı sürpriz olacaq. Bir xanımı dəvət eləmişik. Özü istəyib gəlsin, bilib ki, siz bizim qonağımız olacaqsınız. Xayiş edir ki, o da gəlsin, sizinlə bərabər olsun. Gözəl aparıcımız, Peyt Telekanalının aparıcısı. Zahmirə də qarşı. Zahmirə buradadır. Canım, can, can. Sən gizlənmişdin orada, Zahmirə. Gizlənmişəm. Hoş gəldin. Nailiçka, gəlmə. Buyurun, buyurun. Hoş gəldin. Çox sevindim. Sürpriz, Nailiçka. Hər kəsi təbrik eləyirəm. Sizləri təbrik eləyirəm. Tamaşaçılarımızı təbrik eləyirəm. Əslində bu tək televiziya işçilərinin bayramı deyil. Ən çox bizim tamaşaçıların bayramıdır ki, çünki biz sanki öz evimizdə kimiyik, amma tamaşaçıların evinə hər gün qonaq gedirik biz. Doğrudan da çox sevindim. Bəlkə, bilmirəm, orada mən kadr arxasında dinləyirdim bəzi məqamları. Çox təəssüflər olsun ki, sonuna gəldim, çatdım və son o məqamları dinlədim və sizin səsinizi eşitdim. Və bugün çox təəssüf edirəm. Çox təəssüf edirəm ki, belə sənətkarlardan səsindən heç olmasa istifadə etsinlər. Kadr arxası mətinlərdə, bax sizlərdən, sizin... Tamila xanımın səsi həkk olundu. Yəni, elektron kitablarda həkk olunub. Olunur, amma ki, efirdən də işidək. Çox istəyək. Radyodan işidək. Yəni, radyodan... Təbii, indi radyodan işidək. Radyonun bayramıdır əslində. Radyonun 90 illiydi, noyabrın 6-sı. Televiziyanın 60 illiyi fevralın 4-üdür. İndi burada birləşdirirlər, adələ. Yəni ki, radyo işçilərinin əsas ixtifə səslənən vaxtdan danışır Bakı deyilən sözdən düz 90 il keçir.
Zamirə də bizim kollektivə elə bilirsiniz. Ha, o sonraki nəsildir. Bəli, sonra gəldi, amma elə son 5 ilə. Hə, elə onu qabul elədik ki, yeni nəfəs gətirdilər də bu cavanlar. Özləkər bizim. Yox, səndən başqa üzr istəyirəm. Bir neçə diktor da var idi. Amma səni biz necə qabul elədik? Yəni bir müsabiqə mi var? Müsabiqə mi var idi onda? Müsabiqə var idi. Bax, mən xatırladım. Son müsabiqə. Bəli, son müsabiqə oldu və son diktorlar biz olduq. Bugün çox təəssüflər olsun ki, 2 nəfər qalmışıq. Həmin o müsabiqədən keçənlərdən 7-8 nəfər idik. Nəsimi Nəbizadə və mən. Bugün Nəsimi də gəlməli idi. Çox təəssüflər olsun ki, Nəsimi iş baxımından, o da bilirsiniz, efirdədir. Və gələ bilmədi, mən gəldim. Və çox çox şad oldum. Biz müsabiqə yolundan keçdik və mən burdan onu deməyəm. Hər bir diktordan biz nələrsə götürdük, nələrsə öyrəndik. Hər biri bizə bir örnək oldu. Amma mənim müəlliməm Roza Tağıyev olub. Mən onu vurğulamalıyam. Sabir Axundov, Allah rəhmət eləsin. Deməli radionun diktoru olub və bizə dərs deyirdi. İlk olaraq Sabir Axundov dərs dedi, sonra Roza Tağıyeva məni məşğul oldu. Tamilla xanıma başqa bir aparıcı vermişlər, o məşğul olurdu. Nailə xanım bir başqası ilə məşğul olurdu. Amma hər birindən biz nəsə götürdük. Şəxsən mən hər birindən nəsə götürmüşəm, nəyisə şey öyrənmişəm və hər birinə də çox təşəkkür edirəm. Gözəl aparıcısan, gözəl aparıcısan, verilişlərin də yüksək səviyyədə keçir. Təşəkkür edirəm. Sevilir. Təşəkkür biraz edirəm. Vaxtını başqa vaxta keçirsəydiniz yaxşı olar. Axşamlar da var. Axşam da var. Signal verilişinin canlı olaraq bəli, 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 onu bilirəm. Axşam. Əslində, əziz tamaşaçılarımız, əslində burada gözəl bir master class oldu. Əslində, burada doğrudan da Tamil xanım öz fikirlərini bildirdi, doğrudan da Nailə xanım, Kemalə xanım. Və biz sizi də təbrik eləməliyik. Əlbəttə ki, sizin üçün də bir gözəl gülümüz ay, var. Təşəkkür eləyirəm. Təşəkkür eləyirəm. Əslində, mən də Ayrıbay kanalına öz təşəkkürümü bildirirəm ki, yəni bu gözəl insanlarla təşəkkür edirəm. Çox sağ olun. Sizin kanal sağ olsun. Bəli, sağ olun. Və bu gün məni görüşdürdü. Doğrudan da təsirləndim. 96-cı illərə qayıtdım, 2000-ci illərə qayıtdım, 2003-cü illərə qayıtdım. Hələ 2006-ya qədər də mən Azərbaycan Dövlət Televiziyasında işlədim. Avqustun 31-nə qədər. 2016-cı il sentyabrın 1-dən isə Space Televiziyasına gəldim və xəbərlər proqramında aparıcı kimi öz fəaliyyətimi davam etdirdim. Elə Azərbaycan Dövlət Televiziyasında da xəbərlərin aparıcısı idim. Eyni zamanda Nailə xanımla bir yerdə, yəni çox dayaq olub bu işdə. Dövlət tədbirlərini biz aparırdıq. Nailə xanımla, bəli, o qurtuluş günüdür, müstəqillik günüdür, qayıdış günüdür. Zamirə veriş aparıb, mən gedirdim canlı olanda ki, oran yerindəki dəstək yerinə üçün. İnanırsınız ki, Nəsimin Əbizadənlə biz ikimiz aparırdıq. Nailə xanım evi, onu da deyəcəm, yaxın idi. Yaxın idi. Bulvara yaxın idi. Gəlirdim ora tədbirə, görüm ki, bunlar necə deyirlər, nə tər deyirlər. İlk dəfədir. Nailə xanıma deyirdim ki, Nailə xanım, siz dəfələrlə çıxmışsınız. Artıq məndə bir həyəcan var, mən necə deyəcəm. Özdə, bilirsiniz necə, biz o kağızla filandan çıxmırdıq efirə, əzbərləyirdik, hamısını əzbərdən, Allah Mailə Muradxanlıya rəhmət eləsin, bəli, doğrudan da, baxın, çox çətin idi o şeirləri demək, ulu öndərin o məsuliyyət idi o sözlər, o dahi insan, dahi şəxsiyyət haqqında o sözləri demək böyük bir məsuliyyət idi, canlı efirdən bir kəlmə səhv ola bilərdi, unuda bilərdin, yaddan çıxa bilərdi. Zamir, çox üzr istəyirəm, həyəcan olmalıdır. Çünki bəli. Məsuliyyət var. Bəli. Bax, efirə hazırlaşmaqdan söhbət getdi də. O vaxt diktorların iş saati hər kəsin 8 saat olduğu halda diktorların 6 saati idi. Və o 6 saatin, diqqət edin, 6 saatin diktor 1 saat 20 dəqiqəsini mikrofon arxasında ola bilərdi. Qalan vaxtı 2 dəfə çox vaxt onun hazırlaşmasına gedirdi. Bu vaxtı ayırırlar ki, o efirə hazırlaşsın. Təsəvvür edirsiniz. Ona görə mütləq hazırlaşmaq lazımdır efirə. O bu hazırlaşırsan, deməli onun da məsuliyyəti var ki, mən bunu necə deyəcəm, nətər deyəcəm. Bir saat, saat yarım əvvəl gəlirdik də. Bizim yəni tam iş vaxtımız yox idi. Biz səhər də çıxırdıq, günorta da, axşam da, bir də gördün gecə səhər. Bir də görsən səhərə yaxın evə gəlirdik. Yəni bizim normal yəni qrafik yox idi. İş qrafiki yox idi. Kəmalə xanım, əslində vaxt olub ki, biz gecələr çəkilişlər etmişik, o mətbuat günü. Nailə xanım, xatırlayırsınız. Səhər peşəcən. Səhər çəkirdik. Çəkilişlər. Bir dəfə də siz səhər proqramında o vaxt aparıcıydınız. Nəsimin mən mətbuat gününə aparırdım. 124 ilin ya 125 ilin işığı idi.
başladı verilişin. Xatırla, ola bilər ki, səhərəcə yazıldı. Səhərə qədər çəkdik. Səhər saat 10-da bizdə xəbərlər gedirdi efirə. Saat 10-da mən xəbərlərə çıxdım. Biz düşünmədik ki, o vaxta qədər çəkiliş gedər. İnanırsınız ki, bizim balaca bir otağımız var idi. O qədər orada şirin otaq idi. Oturacaqlarımız, güzgümüz, dolabımız, yəni çox gözəldi. Yeməyimiz, içməyimiz, hər şey oradaydı. Biz deməli gəldik otağa. Nəsimi bir oturacaqda oturdu. Mən divanda oturdum. İnanırsınız ki, biz saat 5 onda efir idi. Bir az mürgülədik ki, səhər onda efirə çıxmalıyıq. Bax, bizim yani o günlərimiz olub bizim. Yani, i̇ndi də gözəl günlərdir. Maşallah, gözəl günlərdir. Sevilə-sevilə baxırıq biz o verilişləri. Və Tamila xanım, bir sual da var. Mən istəyirəm ki, Rəhilə xanım sizə sualı var. İstəyirəm ki, ona da baxaq. Buyurun. Tamila xanım çox emosional xanımdır. Həmişə ilk öncə kimisə düşünür. Özü arxa planda qalır. Mən ona demək istəyirəm ki, Tamila xanım, nə zaman özünüzü düşünəcəksiniz? Oradan da, bax, yaxşı sualdır. Mən bayaq dedim, kapakçılarla necə danışır. O yəqin ki, heç vaxt olmayacaq. Nə tər mən bu dünyaya gəlmişəmsə, həyatımı necə sürmüşəmsə, elə də qalacaq. Mən başqa cür ola bilmərəm. Çox heyif ki, vaxtımız artıq sona gəlib çatır. Sizin də bayramınız mübarək olsun. Təşəkkür edirik. Veteranlarımızı təbrik edirik. Azərbaycan televiziyasının inkişafına, onun formalaşmasına, bütün güclərini, demək olar ki, həyatını sərf edən insanlar var. İlk növbədə onları təbrik edirik. Tamaşaçıları təbrik edirik. ARB kanalındayıq. ARB kanalı getdikcə inkişaf edir. Daha da gözəl verişlərlə çıxır, genişlənir. Sizə daha böyük uğurlar arzulayırıq. Gün o gün olsun ki, ARB kanalı özünün 60 illiyini, 90 illiyini qeyd eləsin. İnşallah. Həmkarlarımızı da təbrik edirik. Bütün bizim o diktor kollektivini. Ad-bad deməyəcəm, vaxtınız yoxdur. Amma bütün o qızları təbrik edirik. Oğlanları da. Mən də tamaşaçılarımızı təbrik eləmək istəyirəm. Bayramımız münasibətilə. Çünki televiziyanın yübileyi elə hamımızın yübileyidir. Televiziya sizin üçün çalışır, əziz tamaşaçılarımız. Bayramımız mübarək. Biz də zamanında sizin üçün çalışmışıq. Bayramımız mübarək. Bayramımız mübarək. Çox sağ olun gəldiyinizə görə, əziz tamaşaçılarımız. Bu gözəl günlərə görə Ağcəmi minnətdarımı bildirmək istəyirəm. Çox sağ olsun, bizi sevindirdi, bizim xanımlarımız sevindirir. Çox sağ olsun və qısa aradan sonra yenidən sizinlə bərabər olacağıq.